Vətən müharibəsində yaralanan və bugünə kimi komada olan hərbçimiz Səbuhi Hüseynli dünyasını dəyişib. Xəbər zamanı xəbər verir ki, bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Məlumata görə 24 yaşlı Səbuhi Hüseynli bugün şəhidlik zirvəsinə ucalıb. Qeyd edək ki, 1997-ci il təvəllüdlü şəhidimiz yaş yarımlıq körpə atası idi. O, oktyabrın 26-sında Xankəndi istiqamətində başından güllə yarası almışdı və bugünə kimi komada olan Səbuhi Hüseynli bugün şəhidlik zirvəsinə ucalıb. Allah rəhmət eləsin.